Zaur ad günün mübarek. Doğum günün mübarek olsun. Bravo! Doğum günü mübarək olsun. Ay necə belə evlərə çıxasan. Yaz günün mübarəkdir, mübarək. Ad günün, şad günün mübarəkdir, mübarək. Zaurum ad günün mübarəkdir, mübarək. Ay Zaur ad günün mübarəkdir, Ay, nə mübarək. gözəl. Ürəyində arzu tut. Ürəyindəki arzularını, niyyətlərini tut. Bax, inşallah ki, bu gözəl proqramımızda, efirimizdə gələn il bu vaxta kimi hamısı sənin arzu niyyətin öz mətləbinə çatsın. Təşəkkür edirəm. Çox sağ olun. Bu Təşəkkür edirəm. tort kimi gözəl ömrün olsun, şirin ömrün olsun inşallah. Bu gözəl addım belə deyək də. Günah Sevda. en güzel teşekkür onu dünyaya getiren anasına düşür. Bugün onu dünyaya o getirip ellerinden öpürük biz de anamızın. Bəli. Var, Zaurun çox gözəl anası var. Həmişə də Zaur anasından danışanda o qədər həvəslə danışır ki. Həmişə ömrün bu tort kimi şipşirin olsun. Hər zaman qarşına gözəl insanlar çıxartsın Rəbbim və qəlbin qədər də o çox ağır bir cümlədir. Arif müəllim bunu vurğulayım. Təbrik edirəm. Onu arzulamaq ki, qəlbimə görə mənə nəsib et ya Rəbbim. Bu söz ağır bir cümlədir. Hər kəs ona amin deməyi bacarmır. Çox sağ Allah olun Günay könlünüzə xanım. görə Həqiqətən də Sevda xanıma, Arif bəyə, yəni mənim sözümü yerə salmadılar, gəldilərsə valla bu mənim üçün böyük bir şeydir. Dəstəkləmək, bəli, hər bir bəli. insana da dəyər vermirlər həqiqətən də, hörmət eləmirlər, amma bu günlər mənə hörmət eləyib, dəyər verib, yəni mənim sözümü yerə salmayıb, ürəklə, həvəslə gəldiklərinə görə hər ikisinə çox təşəkkür edirəm. Allah hər ikisindən razı olsun. Allah ürəklərinə görə versin. Allah Amin həmişə inşallah. qabağına, Amin. qarşıva gözəl insanlar çıxarsın, gözəl